Hadisə ötən axşam 19:00 radələrində Göyçay şəhərinin Şakərəm Qurbanov küçəsindəki 12 saylı mənzildə qeydə alınıb. Rayon sakini İslam Əliyevə məxsus mənzilin su qızdırıcısında olan nasazlıq nəticəsində ona yaxın məsafədə yerləşən qaz sayğacında partlayış baş verib. 5 metr hündürlüyə qalxan alov evin çardaq hissəsində yanğına səbəb olub. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Göyçay Dövlət Yanğından Mühafizə hissəsinin avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Qısa müddətdə alovun qarşısı alınıb. Ev yanğından mühafizə edilib. Küçənin qaz xəttində və sayğacında baş verən yanğının söndürülməsi üçün tədbirlər görülüb. Su sayğacları vasitəsilə alovun yenidən evə keçməsinin qarşısı alınıb. Hadisə yerinə təcili tibbi yardım stansiyasının işçiləri gələrək partlayış zamanı qorxu və həyəcan keçirən insanlara tibbi yardım göstəriblər. Hadisə zamanı xəsarət alan olmayıb. Burada bu şokçuk öz başına partladı. Mən də işdən gəlmişdim. Elə sadəcə aralanmışdım ki, gürültüyə qayıtdım. Belə gördüm ki, yanır bura. Qardaşım da Əliyev İslamın evi deyil, mən də deyil, obus tərəfində olam. Tez başladım, yalnız ədəyə zor gətirib, kulladım üstünə, mümkün olmadı. Ban başladı alışmağa. Faktla bağlı araşdırma aparılır. Cəmilə Nəsirqızı, Aqil Əsədov, Xəyyam Şükürov, Ayşə Məmmədli, Dünya TV.